Azerbaycanca soğan, Rus dilinde luk. Dva yere bir tane azin bölürsen, iki yere kazan götürürsen, vazmiti azin kazan. Bu da TikTok'a girdi, adam oldu. Ben adam değildim ama TikTok'a girdiğinden sonra adam olmuşum. Şu çorunu gelmeyeceğim bu dünyaya. Gece saat 5'de acindi vatir içti peçte. Bizim insanların, bazı insanların fikrinde sosyal şebeşeye giren insanlar normal insanlar değil. Onların Rusla demek istedim, qalavası ne tutar yani. Sen ölenlerin qabrini niye evlenmirsən? Evlendim, çıxdım Beyli günə. İkinci dəfə də evlenib çıxacağım belə bir şey, çorunu günə. Qabağa gedən dalıca hürən sabaka çox olur. Bakı TV'den gelipler, çekilişe bazı qurbanı. Çoxunuz inanmırsınız, göstərdim ki, yəni ümumiyyə yalan netuda, ya razgavaru həmişə pravda. Salam ürəyim qurban, privet, privet. Çekiliş geldi, da, bildim soruşacaqsınız, yes çekiliş. Deyə gəliblər, çekirlər mənə. What? Sosial şəbəkələrdə məşhur olan, milyonların deyirəm izlədiyi bir xanımın yanındayım hazırda və sosial şəbəkələr vasitəsindən daha çox TikTok vasitəsilə yaxşı gəlir əldə eləyən Ləman Xamgildəyəm. Səncə nə ilə cəlb eləmsən insanları? Məncə hazır cavablığımdan cəlb eləmişəm, qeyri-adi sözlərimdən cəlb eləmişəm, bir də rus dilimdən cəlb eləmişəm. Ən çox tanınan videom soğan luk videosudur. Azərbaycanca soğan rus dilində luk. Dva yerə bir dənə azin bölürsən, iki yerə qazan götürürsən, vazmiti azin qazan, vada. Ən çox sağ olsun eks qaynanamla məşhur olmuşam. Düzdür, çox söylürəm də təhqirlərdə eşidirəm. Amma ki, mən yəni, söylediğim qədər xanımlar tərəfindən sevilirəm. Yəni, bu mənə xoşdur. Qaynanam öyrətmişdi mənə. Yaxşı şeylər də öyrədirdi. Deyirdi qızım. Arada çaşıb qızım deyirdi mənə. Bu iş şoka düşürdüm bir yarım saat. Elə bir solu belə silmirdi. Baba belə. Gəlirdi ki qızım onu elə silmə beləsə. Baba elə bir yarım saat baba belə qalırdım. Ölənlərimizin coraqçı bu mənim qızım dedi. Mən şokdayam. Bu obrazdır Ləman. Yoxsa həyatda? Yox, mən həyatda da beləyəm. Burada biraz özümü toplamağa çalışacağam. Mən söyüşsən əslində həyatda deyiləm. Amma ki təhqir çox olanda məcbur qalıram çünki əsəblərim biraz yerində deyil. Uca başlayıram söyməyə. Amma belə çox söyən deyiləm. Mənim adım niyə söyüş söyənə çıxıb? Əslində, mən bəzilərinə baxanda çox söyüş söymürəm. Məndə sadəcə elə qeyri-adi sözlər var ki, o söyüşdən beysən. İki kişisən, sən öyrətməyiblər. Elə belə mırta çəkdim, elə belə də mırta canlaşdım. Düzdür, biraz təqqir olundum, söyüş olundu. Bundan daha çox mənə qıcıq gəldi. Məni bunlar təqqir elədiyicə, söyüdüyicə, mən daha çox qıcıqlandım ki, mən daha çox, məsəl üçün, gedəcəm qabağa. Rus dilinə məsələsidir. Rus dilinə bilmirsən, bildiyim qədər ilə. Rus dilinə yox, qəti bilmirəm. Amma ki, rus dilinə arada bir mırtdaşıram mən sözün düzünə qalsa. Özüm belə ruski yazıcına, Çinli sayamda, izləyicilərin dediyi kimi. Çoxlarını biləm, artdan yazacaq ki, bu da məşhur, nəyi məşhur, məşhurlar ara geçsin, zət. Bilirəm, yazacaqlar. Məşhur o mənada demirəm. Yəni ki, az da olsa kitlem var, sevilirəm o mənada. Çox yaxşı aktris ola bilərdim. Bu potensial var. O barədə düşünmədim. İnanılsa, bəlkə də vaxtımda gedib incə sənət əzada, sənət zad versəydim, bəlkə də ola bilərdim. Nə bilim. Seriallara dəvət alsaydın, gedərdin? Alsam, gedərəm. Komik rollara? Bəli, komik rollara. Belə şey rolları mənlik deyil. Belə acıların kadını rolları mənlik deyil. Yəni, küçük Emrahsat mənlik deyil. Ancaq belə mırt rollara çəkilmək istəyərəm, gülməli. Ailə həyatında uğursuz olub. Uğursuz yox, elə bir ki, mən elə bir ki, nə bilmək, bir dənə torpaq almışam. Elə bir ki, onun mən evin gedib kupçasını veriblər, şey çıxıb da, nə deyil ola, saxta çıxıb. Səhər tezdən durmaq, gəlin nə bilim, onda durmaz, 7-də durar. Gəlin nə bilim, ayaq üstə durmalıdır bütün günü, gəlin qaynana yanda oturmamalıdır. Gəlin uşağı qaynana yanda əl almamalıdır. Bu, yəni, hansı mentalitetim, mən belə şeylər həqiqətən çatmır yəni. Çaşqada çayı soyuq gətirdin, dadan, getdi ora, niyə soyuq gətirdin? Elə bir ki, şahoğlu şabbasın evinə getmirsən. Sən ölənlərin qəbrini niyə evlənmirsən? Evləndim, çıxdım Beyli günə. İkinci dəfə də evlənib çıxacam belə bir şey, çorunu günə. Çox elə lazımdır mənə evlənmək. Getdim, yardım qaldı ikinci. Getmişdim də sütül qız uşağı. Nə oldu, saxlamadılar, yanı balalı saxlayacaqlar. Ölmürsünüz, bekar qalmışsınız. Yəqin ki, maraqlı gəlirəm, maraqlı danışıram. İnsanları güldürməyə çalışıram. Mən məqsədim budur. Yəni, sosial şəbəkədə mənim məqsədim o deyil. Mən girim, nəsə özümə kimisə axtarım, sponsor axtarım. Biraz da gəlir əldə eləmək. Onların rusla demək istəyirəm, qalavası ne tutar? Yəni, başlar ora qədər işləyir. Bizim insanların, bəzi insanların fikrində sosial şəbəkəyə girən insanlar normal insanlar deyillər. Əksinə varam ki, danışırlar. Qabağa gedən dalıca hürən sabaka çox olar yəni. 3 gram çorniya saç
Çorniyə qılaza, çorniyə obşi, obşi çorni gəlmişəm bu dünyaya. Gecə saat 5-də acindi vatirik pəçdə. Canlılarda hədiyələrdən, indi azdan çoxdan sağ olsunlar, atanlar hədiyələr. Burdan təşəkkür edirəm onlara. Çoxsu mənə uşağıma görə atır ki, yəni dolanışığa görə. Çünki bilirlər ki, tək uşağa baxıram. Amma insanlar çox sevilir ki, çox imkanlı qızsan. Xeyr, mən imkanlı zat deyilim. Məsəl üçün, iş olanda gedirəm məsəl üçün evlərə təmizliyə falan. Çoxsu real həyatda pasisək günündə gezəcək, canlıya çıxanda bəzənib oturacaq ki, yəni gözəl görsənsin, qəşəng görsənsin. Mən də amma elə deyil. Mən necə var elə də çıxıram efir. Elə ona görə də hal-hazırda, yəni insanlar bəzi yəni çox insan tərəfindən sevilirəm. Hamı mədir ki, hər şeyin yaxşıdır, bir dənə arada söyüş söymədə. Eks həyat yoldaşın görür görəsən səni. Heç niyə görmür ay qız, bütün günə oturub baxırlar fake fake səbəb gilə söyənlərin də çox sel olar özləri. Uşağın səsi gəlmir. Belə elə bir bunların uşağı drajenidədir, səsləri çıxmır. Uşaq ağla, uşaq oynayır orada. Ağlayır, get anasan da bab. Mən baxış, elə bir uşaq ana dünyaya gələndə, ana olanda belə bir kağızı qoyurlar qabağına, imzalayır. Sən sosial şəbəkəyə girməməlisən. Sən nəfəs almamalısan. Sən geyinməməlisən, keçinməməlisən. Bütün gün uşağı qoymazsa qabağına oturub belə baxmalısan. Elə şey yoxdur axı. Yəni hər bir insanın bu həyatda yaşamağa, deyib gülməyə haqqı var da. Buna bax, deyir. Bunların aləmində uşaq saat 9 tamamda yatmalıdır. İndi yatmırsa mən bəzi analar kimi çimdilib yorğanın altında uşağı məcbur yatıstırası döyürəm ki. Yatmır da uşaqdır. Bu uşaq da enerjili uşaqdır. Girirlər oradan. Bu da ana deyir, valla. Uşağa bax, oyaqdır. Kül bunun ana başına. Uşaq məndə beyin çölür. Ki, yəni sən mənim çəkdiyim əziyyətlərinə bilirsən ki, mən uşağıma necə baxıram. Bəyəm oyaq qalmaqla uşaq bəyəm ana pis olur. Maqazinə girdim. Adi bu boyda toybox yumurta 1 manat 50 qəpiyi də almadım. Çünki qabaqda 1 manata var idi. Mən düşüyəm, gecəm, loxam 1 manata olan şeyi 1.50-yə alım. Götürüb nəyə salaq yaxşıdır. Uşağına biz ona, özünə biz ona ala bilirsən. Şikolat ala bilirsən. Uşağına bir dənə yumurta ala bilmədin. Həkəşə, ayyəşə, aydın, nə şölmürsünüz? Bəzilərin düşüncə tərzi həqiqətən mənə belə bu rus dilində məhsəmi, Azərbaycanda ətimi tökürdə konkret. Yəni, bu nə düşüncə tərzidir də yəni. Arada biraz söyüşlərə endirim eləyin, xahiş eləm. Çünki arada çox söyürsünüz, bu şey təzik qalxır mən. Nəşəllə çarxa. Baldız demədə ürəyim ağrıyır mənim. Baldız deyəndə məndə təzik kəllə çarxa qalxır. Boşanmış baldızda olan evə getməyin. Uzağı maksimum 6-7 ay. Mənə kimi əlvizdə dipçək, Malinka qayıdacaqsınız atavuzun doğmasına. Baldızı, boşanmış baldızı. Ya kiməsə soxuşdurun gedinərə, ya da soxuşdura bilməyəcəksiniz, heç o evə getməyin. Qaynana ağacdır, sulayan da baldızdır da. Yəni sulayanı olmasa istər-istəməz tək qalacaq, sola-sola gedəcək. Amma tirka verəni olandan sonra yox, hardasa. Amma ikisi bir arada o jəri çətin söhbətdir. Nə qədər acın yaşasaz, 2-2, 2, 2, onda daha çox xoşbəxt olacaqsınız.